Niyam Salamidən icazə almışdım. Özünə zəng eləmişdik və özündən birbaşa bu mahnı üçün icazə almışdıq ki, biz bu mahnını oxuyacağıq, siz fikriniz nədir? O da demişdi ki, hə, oxuya bilərsiniz. Amma niyəsə mahnı efirə gedəndən sonra başladılar ki, yox, icazə verməmişik, mahnını sildirəcəyik. Yəni, gənc ifaçıların niyə qabağını kəsirsiniz? Nə əlinizə keçir axı? Doğrudan da yorulmuşam. Nə qədər olar? Mən bu qədər stresslər, yəni bir gənc müğənni üçün doğrudan da çoxdur, həqiqətən. Olmadı ki. Sən niyə ağlayırsan ki, əzizim? Yəni, bu boyda... Yo, ağlamaq olmaz. Niyə? Səni öldürəcəm, niyə?